O, Azərbaycanın milli qəhrəmanı idi. Və o, bu adı ölümü ilə yox, ondan xeyli əvvəl döyüşlərdə göstərdiyi şücaətə görə və düşmənə qan uddurması ilə qazanmışdı. Və bir çox kritik hallarda, ölkənin üzləşdiyi böhranlı vəziyyətlərdə ictimaiyyət onu qorxmaz bir mübariz qismində görmüşdü. Sənə prezident, sənə zabitlər, respublikada güc nadirlikləri hamısı iflic vəziyyətindədir. Eləcə də daxilişlər nadiri. Ona görə məsələyə kiçik prizmadan baxmaq olmaz. Rüşvət xorun köşkünü seçim kəsə bilməz. Nə qədər ki, o polis nəfəri maaşıyla dolanamayır. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölüm. Kim cəzalanır? Heç kim. Bəlkə bu yüksək insani keyfiyyətlərinə görədir ki, polkovnikə olan ictimai rəğbət ölümündən sonra azalmaq həvəsindən daha da artır. Bəlkə ona görə ki, onun qiyamı xeyli əvvəl hələ Qarabağdan Bakıya gətirilənən və Qarabağla vidalaşmalı olduğu vaxtdan başlayır. Axı, təsadüf deyil ki, 94-cü ildə Bişkekdə ermənilərlə sülh sözləşməsinə ən çox müqavimət Rövşən Cavadovdan idi. Bəlkə ona görə ki, biz təhtəl şüur erməni gülləsi dəyməyən polkovnikin öz gülləmizdən ölməsini bağışlaya bilmərik. Bəlkə ona görə ki, ağ bayraq qaldıranı güllə barana tutmaq və yaralanana kömək etməmək və onun ölməsi üçün şərait yaratmağı mərdlik yox, namərdlik hesab edirik. Bəlkə zənn edir ki, o sağ olsaydı, öz başınalıq qılınc oynada bilməzdi. Bu bəlkələr davam edəcək. Bizim isə ölümün gözünə dik baxan qəhrəmanlara ehtiyacımız var və hər zaman olacaq. Ona görə də Rövşən Cavadov əfsanəsi də davam edəcək və zaman bizə bir çox həqiqətləri və reallıqları unutturacaq. Və arada yalnız bir əfsanə qalacaq. O əfsanədə sərkərdə ölsə də mərdlik qalib gələcək. Hamı bilir ki, heç kim olmayanda mən tək Qarabağda vuruşmuşum. Tək. Onu da hamının yanında deyə bilərəm. O Qarabağlar da bilir, nə bilim, o sərhəd kəndləri də bilir. Və mən heç mən icazə verəmərəm. Ya buna imkan verəmərəm ki, məni ləkələsin, məni vətən xainimə damğası qoysun. Burada oturan uşaqların hamısı 100 dəfə ölüm görür. Çoxu yaralıdır. Bunlar ona görə riskə gediblər ki, indi bunların üstünə vətən xanı damğası qoysunlar. Bunu nə Allah götürən, nə bəndir.